Belarusda keçirilən ikinci MDB oyunlarında mübarizə davam edir. Azərbaycan millisi atıcılıq növündə ilk mükafatı kazanıb. 10 metr məsafəyə pneumatik tapançadan ateş açma yarışında Leyli Əliyeva Fəxri Kürsünün ən yüksək pilləsinə qalxıb. O, həlledici mərlədə Ermənistanlı rəqibi Nare Gabrieliyandan üstün olaraq qızıl medal kazanıb. Rusiyalı Valeriya Qamakova isə üçüncü yeri tutaraq birinci mükafata yiyələnib. Təsnifatı keçib finala düşdüm. Burada Rusiya, Belarusiya ve Ermənistan idmançıları yarışırdı. Mən 335,6 xal ilə qızıl medal kazandım. Çox xoşbəxtim. Gələdəki ikinci MDB oyunlarına avqustun 14-ü yekun vurulacaq.